olsun dəyərli Magnum izləyicilərimiz. Sizlər üçün bir gözəl, möhtəşəm pencəklər gətirmişəm. Biri birindən gözəl. Eltun bəy, yaxından çək zəhmət olmasa. Hətta və hətta altından giyinmək üçün sizlər üçün sarıçkalarımız da var. Klapan cibliklərdir. Bu bir modelimiz. İkinci, yaşıl tonlar, notlarda baxın. Ona uyğun da sizlər üçün qəşəng sarıçka götürmüşəm. Türk istehsalı qant firmasıdır. Bu da klasik cibnəndir. Gəldi ikinci, üçüncü rəngimizə. Milyoner rəngidir. Əynimdə oturuşların sizlər üçün göstərəcəm inşallah ki. Bu da bizim bir rəngimizdir. Çox möhtəşəm, təmiz. Özdə nəzərinizə çatdırım ki, astarsız da bu modellər. Sən hər bir buna bax. Bir dənə bu gözəl ol. Buna bax bir dənə. Çox möhtəşəm modellərdir. Şimdi bir dənəsini əynimdə giyinəcəm. Sizlər üçün göstərəcəm. Tutun bir dənə zəhmət olmasa. Çox möhtəşəm oturuşlar var əynimdə. 48 razmerdə düz 58 ölçü kimi varımızdır. Bu da iç hissəsidir gördüyünüz kimi. Pekinin fabrika mallarıdır. Həmişə bildiyimiz kimi Əhmədli qəsəbəsi, Qaçaq Nəbi 10, Urfa restoran yanı Magnum kişi geyimləri. Gəlin məhsullardan əldə edin. Təşəkkür edirəm.